Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Şiili tanıma barəsində 73. videomuzdur. Şiye elm əhlindən olan Bəqir Əl-İravani söyləyir ki, bütün əhli şiyənin adları, yəni bugünə qədər olan şiyələrin adları imamların kitablarında qeyd olunmuşdur. Baxın, dinleyin dəyərli müsəlmanlar. У имамов, да благословит их Аллах и приветствует, есть книга, которую они передают друг другу из поколения в поколение. Имамларда китаблар вардыр ки, онлар бу китабларды, яни нәсилдән нәсилгә өтерләр, яни бер-берләрен өтерләр. Аллаһи ва саламуху алейх. Китаб ятаваратунху фихи джамиъ. В этой книге находятся имена всех шиитов, то есть твое имя. С позволения. О китабда bugünə qədər iman gətirmiş bütün şiələrin, yəni şiəliyi qəbul etmiş bütün şiələrin adları yazılmışdır və deyir ki, hətta sənin də adın orada qeyd olunmuşdur. Allah, также имя твоего брата с позволения Аллаха. И моё имя тоже записано в этой книге. Mənim də adım orada qeyd olunmuşdur. Таким образом, эта книга содержит имена всех шиитов. Və beləcə deyir, bu kitab bütün şiələrin adlarını özündə əks etdirir. Allahu Akbar. La ilahe illallah.